Salam, dünya azərbaycanlıları, salam, o taylı, bu taylı Azərbaycan, salam, dəyərlİ televizya izləyiciləri, zamanında proqramının növbəti buraxılışı efirdədir. Zaman dayanmaq bilmir, zaman sürətlə dəyişir. Am onu idarə etmək bizim öz əlimizdədir. Odur ki, biz həmişə istənilən vəziyyəti anında, məqamında dəyərləndirməli və zamanında addımlar atmalıyıq. Zamanında atılan addımlar isə bütün uğurların açarıdır belə biz də zamanında görüşümüzə gəldik ki, daha bir önəmli və aktual mövzunu müzakir edək və ictimaiyyətimizi, cəmiyyətimizi məlumatlandıraq. Bizim 44 günlük savaştan sonra qazandığımız qələbəni həzm eləyə bilməyən güclər var. Həm dünya gücləri var, eyni zamanda bizim regionumuzda, ətrafımızda olan qonşularımız var ki, onlar qoşuluq prinsipindən kənara çıxaraq beynəlxalq hüquq normaları və prinsiplərini ayaqlar altına atmaqla bizə qarşı məzkirli planlar həyata keçirirlər. Nəzərə alsaq ki, bizim mənfur qonşularımız, uzun illər bizim torpaqlarımızı işğal altında saxlayan ermənilər dünya çapında xakü yaratmaqla öz yalanlarını dünyaya həqiqət kimi sırmaqdadılar. Nə yazıq ki, dünya da bu proseslərə hələ ki ikili standartlarla yanaşır. Ümumilikdə beynəlxalq hüquq normaları və prinsiplərinin qorunması məsələsi gündəmə gələndə Ermənilərin törətdiyi əməllər arxa plana keçir. Amma Azərbaycan kimi ölkələr özünün haqqını beynəlxalq hüquqla təsbit olunan haqqlarını, hüquqlarını müdafiə ediyən zaman özünün bəşəri dəyərlərə sökənən addımlarını dünyaya çatdırma məsələsinə gələndə bizə yönəlik təxribatlar, hücumlar və eyni zamanda informasiya məkanı üzərindən baskılar başlayır. Azərbaycan dövləti bütün hallarda bu qəbildən olan hər bir təhdidə hazırdır və Azərbaycan prezidenti dəfələrlə dünyanın müxtəlif tribunallarında eyni zamanda beynəlxalq təşkilatların nümayəndələri ilə olan görüşlərində və xüsusən də ünvanın müxtəlif ölkələrindən gəlmiş media nümayəndələrinin təxribatçı suallarına cavablandıran zaman çox ciddi və kəskin şəkildə Azərbaycan dövlətinin milli maraqlarının qorunması və ümumilikdə bu bölgədə uzun illər Azərbaycana yönəlik həyata keçirilmiş bəşəri cinayətləri detallarına qədər faktlar əsasında onların diqqətə çatdırıbdır. Təbii ki, bizim bundan sonrakı mərhələdə qələbəmizi qoruyub saxlamaq, eyni zamanda bundan sonrakı mərhələdə Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması məsələsində Biz informasiya savaşında da ən aktiv oyunculardan birinə çevrilməliyik. Və cənab prezident dəfələrlə çıxışlarında vurğulayıb ki, bizim üzərimizə düşən əsas missiyalardan biri, əsas vəzifələrdən biri Azərbaycan həqiqətlərini dünyaya çatdırmaqdır. Və bu həqiqətləri dünyaya çatdırma məsələsində təkcə Azərbaycan daxilində, Azərbaycan sərhədləri çərçivəsində yaşayan soydaşlarımız yox, dünyanın harasında olmasından aslo olmayaraq bütün azərbaycanlılar həmrəy olmalıdır. Dünya Azərbaycanlarının hər birisi Azərbaycan dövlətinin milli maraqlarına cavab verən, Azərbaycan dövlətinin milli maraqlarının qorunması istiqamətində həyata keçirilən ideoloji siyasətə dəstək nümayiş etdirməlidir. Necə deyirlər, güclü bir Azərbaycanın formalaşması və bundan sonrakı mərhələdə daha da söz sahibinə çevrilməsi üçün bizim dövlətimizin həm də güclü diaspor dəstəyinə, lobbi dəstəyinə ehtiyacı var. Elə biz də bugünkü proqramımızda informasiya savaşında diaspor təşkilatlarının qurulu mövzunu müzakir edək və mən istəyirdim vaxt itirmədən bugünkü proqramda iştirak edən qonaqlarımızı sizə təqdim edim. Qurban Vahidov Təhsil İnstitutunun doktoranti, eyni zamanda Qafqaz News saytının baş redaktoru Qurban mənim xoş gəltdik. Hoş gəltdik. Digər qonağımız Zahid Quliyev Almaniyada yaşayan ustad xanəndə Qarabağlı. Hoş gəltdik Zahid mənim. Çox sağ olun. Və e, Qurban mənim istəyirdim öncə sizdən başlayım. Ona görə ki, siz həm ölkə daxilində həm də ölkə xariciində bir sıra ə, mühüm tədbirlərin iştirakçısı olmuşsunuz və xüsusən də diaspor fəaliyyəti ilə bağlı mütəmadi olaraq informasiyaların yayılmasında iştirak edirsiniz. Siz hazırkı dövrdə, xüsusən də 44 günlük savaşdan sonrakı mərhələdə Azərbaycan diaspor təşkilatlarının Bizim milli maraqlarımızın qorunması eyni zamanda Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması istiqamətində hansı addımlar atıb və bu addımlar nə dərəcədə hazırki dövrün tələblərini özündə əks etdirir və ümumilikdə bunu qənaətbəxş saymaq olarma? Təşəkkür edirəm İnqilab müəllim. Diasporalar hansı zaman yaranıb və nə üçün yaranır və onun da öz funksiyaları var. Yəni diasporaların yaranması üçün təbii ki, tektonik hadisələr lazımdır ki, o hadisələr diasporanın formalaşmasına, yayılmasına, səfərlənməsinə bir mühim bir rol oynayır. Məsəl üçün 44 günlük mübaribədə qeyd etdiniz İnqilab müəllim, yəni çox haqlı olaraq qeyd etdiniz ki, 20-dən çox xarici tele kanallar gəlib bizim hörmətli ali baş komandalarımız İlham Əliyevə o belədir. Suallar verdilər, təhribata çəkmək istəyirdilər. Təhribat xarakterli suallara prezidentimiz çox layiqli cavablar verdi və hamısında bircə-bircə susdurdu. Mən xatırlayıram, prezidentimizin Zəngiləndə Ağalı kəndinin açılışında orada çox yaxşı bir fikirlər söylədi. Orada qeyd etdi ki, fikirlərdən birincisi o idi ki, ilk dəfə olaraq Ə, rəhbərlik səviyyəsində, prezident səviyyəsində çox doğru olaraq ermənləri faşist adlandırdı. Yəni bu bir də bir media ötürmək idi ki, media nümayəndələri siz də yazılarınızda bunlara qeyd, qeyd edib o faşizmin simasını göstərməlisiniz. Və ən başıca məqamlar mənim üçün o oldu ki, prezidentimizin ə, söyləməsi ki, artıq beynalaxaq hüquq işləmir. Beynalaxaq hüquq ayaqlar altına atılıbdı. Və çox doğru buyurdu prezidentimiz, yəni beynaxa hüyuq da yoxdur. Yəni bu gələ indi iki zamanda müasir müasir bir qlobalaşma dövründə güclü olmalısan ki, belə deyək, ə, səni əzməsinlər, torpaqlarını işğal etməsinlər, millətini, insanlarımızı belə təhlükələrə məruz qoymasınlar. 44 günlük mübaribədə xarici ölkələrdə bizim ə, bir çox diaspor nümayəndələrimiz var ki, çox fəal oldular. Çox fəaliyyət etdilər. Yaşadıqları ölkələrin parlamentlərinə, ə, belə deyək, meydanlarında şüarlarla, pankartlarla, loqolarla çıxıb öz etirazlarını bildirdilər. Həqiqətləri dünyaya çatdırılmasında müəyyən qədər də rol oynaya bildilər. Yəni təbii ki, bu da bizim üçün o bir fəxr mənbəyi idi. Qürur keçirirdik ki, bizim o cür vətənpərvər, milliliyini itirməmiş soydaşlarımız var. Zərtmən biz ə, Azərbaycanın ümumilikdə ə, diaspor təşkilatlarının fəaliyyətinə eyni zamanda ə, diaspor təşkilatlarının ortaya qoyduğu ə, fəaliyyət istiqamətlərinə diqqət yetirəndə görürük ki, bizim ə, Azərbaycan cəmiyyətində belə bir fikir formalaşıbdır. Diaspor deyən kimi bizim Rusiyada yaşayan soydaşlarımız gözümüzün önünə gəlir, ordakı diaspor təşkilatları gözümüzün önünə gəlir, amma bizim üçün Rusiyadan daha çox, daha önəmli olan bir məkan var bu Avropa məkanıdır. Hansı ki Avropa məkanında dünyanın aparıcı ölkələrinin beyn mərkəzləri fəaliyyət göstərir, beynəlxalq təşkilatlar yerləşir. Dünyanın aparıcı ölkələri iqtisadi və siyasi baxımdan üstün olan ölkələri Avropada cəmləşibdir. O nöqtəyə nəzərdən bizim Azərbaycan həqiqətlərini dünyaya çatdırma baxımından ən önəmli məkanımız məhz Avropa olmalıdır. Və bu baxımdan da istəyərdim sizin fikirlərinizi öyrənim. Avropada uzun müddət yaşayan bir şəxs kimi. Sizcə Avropada olan Azərbaycanlılar diaspor fəaliyyətini nə dərəcədə təkmilləşdirəbildilər? Diaspor fəaliyyəti çərçivəsində nə dərəcədə Azərbaycan həqiqətlərini dünyaya çatdırdılar? Bununla bağlı fikirləriniz maraqlı olar, buyurun. Çox sağ olun, İqbal müəllim. Gözəl bir mövzu üçün bizi də bura dəvət etmisiniz. Əlbəttə diasporanın illər öncə fəaliyyətinə nəzər saldıqda pərakəndəlik halını görmək mümkündür. Amma mən də yerdim ki, son diaspora komitetinin yaradılması, Ulu Öndər Heydər Əliyev tərəfindən yaradılması və onunla bağlı çox e, gərəkli addımların atılması bizdə ümid yaradır ki, biz gələcəkdə böyük diaspora birliyinə, diaspora gücünə malik olacağıq. Bundan sonra yarandıqdan sonra əlbəttə ki, diasporanın e, maddi, mənəvi e, o cəhətləri nəzərə alındı və bu sahəyə böyük diqqət yetirildi. Mən hələ gənc illərimdə Azərbaycan mədəniyyətini dünyada təbliğ edərkən bu bir növ elə diaspora fəaliyyəti kimi dəyərləndirilir. Uzun illər Azərbaycan mədəniyyətini Avropa ölkələrində, Amerikada və Rusiya da şərq ölkələrində, Afrika ölkələrində olarkən həmişə mən öz vətənimin, Azərbaycanımın, ümumilikdə götürəndə türk millətinin problemlərini üzə çıxartmağa çalışırdım və hər zaman da ifalarımda Azərbaycanın təbliğ olunmasında, Azərbaycanın e, lap əsrlər boyu Qarabağın başında olan bəlalərdən istifadə edərək o bəlaları e, dünya ictimaiyyətinə çatdırılması üçün oxuduğum şeirlər, oxuduğum qəzəllər bir növ elə diasporo fəaliyyətimlə bağlı bir nümunə ola bilərdi. Bu gün diasporamızın gördüyü işlər, e, mən də yerdim ki, qənaət bəxşdir. Çünki bizim diaspora komitəsinin e, e, mən yaşadığım Almaniya ölkəsində, ümumiyyətlə Avropa ölkələrində son zamanlar gördüyü işlər e, hər birimizin nəzərinə çatır və görürük. Orada təşkilatlanmağa gedir. E, mən e, hörmətli Fuad Muradovun e, Almaniya səfərlərində olan bütün tədbirlərinə qatılıram və orada ideyalarımızı, fikirlərimizi bölüşürük və hər zaman da e, demişəm ki, Fuad müəllim və diaspora üzvlərinə ki, biz e, bəzi işləri həyata keçirməliyik və güclənməliyik. Biz güclənməyə məcbur. Qələbədən sonra həqiqətlər ortaya çıxdı. Dünya gördü ki, Qarabağ Azərbaycan torpağıdır. Qarabağın əksər milliyyəti türk milləti olubdu. Ermənlərin Qarabağa gəlmə tarixi var, 150 linə həsr olunmuş bir abidə də qoyulmuşdur və o abidəni də dağıtmışlar, götürmüşlər ki, bu tarix bilinməsin. Ancaq yalan üstütar, yalan ayaqdır, amma yerimiz bir məsəl var. Artıq dünya bu reallığı qəbul etmək zorundadır. Əlbəttə ki, bu bu həqiqətdir. Bu bizim haqq işimizdir. E, nə qədərə də e, gec olsa, haqq ədalət öz bərpasına yetəcəkdir, öz işini görəcəkdir. Bizim də haqq işimizdir ki, biz buna nail olduq və e, bu gün biz əlbəttə ki, görəcəyimiz işlər çoxdur. Qarabağın işğaldan azad olunmasından sonra hörmətli prezidentimizin gördüyü işlər də göz qabağındadır və sürətli olaraq Qarabağda gedən e, e, yaranış oranın yenidən qurulması, bərpa edilməsi çox e, təqdirəlayiq bir haldır. Biz inanırıq və xalq olaraq görürük və inanırıq ki, Qarabağ əvvəlki e, möhtəttindən, əvvəlki gözəlliyindən daha da qürurlu olacaq, daha da e, gözəl olacaqdır. Ancaq e, biz diasporo olaraq e, diasporo nümayəndələri kimi məndə xarici ölkədə ya yaşadığıma görə bunları qeyd etməliyəm ki, e, Qarabağda müharibə gedən zaman e, biz də orada arxa cəfədə döyüşürdük. Əlbəttə ki, şəhidlərimizin e, e, qan axıtmasına biz ora onlar qədər də olmasa da, amma arxa cəfədə də biz də dəstək verirdik dövlətimizə istər mətbuat vasitəsilə, istər meydanlarda, istər düşmən səfirliklərinin qarşısında, digər səfirliklərinin qarşısında aksiyalar keçirirdik. Mən də birbaşa öz ailəmlə birlikdə o aksiyalarda iştirak edirdik, müxtəlif tədbirlər keçirirdik. Mənim özüm Almaniya siyasi partiyasının SPD-nin üzvüyəm. Mən SPD-də özü olaraq onların o partiyanın işinə, iclaslarına qatılıram, qatılırdım da və bu gün də o iş davam eləyir. Onlar parlamentində mənim onlarla millət vəkilləri ilə görüşlərim olub. Hələ e, Qarabağımız işğalda olanda da belə mən Qarabağ haqqında həqiqətləri onlara çatdırırdım. Kitablar onlara verirdim. Xocalı soyqurumu haqqında olan şəkillər, onlar informasiya, məlumatlar onlara verirdim və onlar da həqiqətən də görürlər ki, burada bir həqiqət var. Ə e, mənim yaşadığım şəhərdə bu Büsum şəhəridir. Almaniyanın kiçik bir şəhəri də olsa, Şimal dənizinin kənarındadır və turisti bir şəhərdir. İldə 2 milyon əhali gəlir. Oranın meri ilə mənim sıx əlaqələrim var. Cənab Lüçey ilə birbaşa bizim e, görüşlərimiz olur. İşğal zamanında da, o dövrlərdə də onun e, oturduğu idarəyə kabinetinə gedib onlarla söhbət eləyirdim. Onun kabinetində e, nəzər salsaq, onun arxa e, fonunda Qarabağ kitabları, Xocalı kitabları orada durur və son qələbədən sonra mən bir daha cənab Lütçəyə zəng elədim ki, və sizlə görüşmək istəyirəm. O o anı dedik ki, orada bizim televiziya nümayəndəsi də var idi və ondan istifadə edərək biz o televiziya nümayəndəsi ilə icra aparatına getdik. Orda Lütçədən müsahibə də götürdük. Həmin müsahibə də inşallah bu yaxınlarda efirə gedəcəkdi. Və Lütçə deyir ki, Lütçə artıq məni təbrik edə bilərsiz. Bizim torpaqlarımız işğaldan azad olunurdu. Cənab Lütçə çox sevindiyi və o bilirdi ki, həqiqət belə olmalı idi. Qaldı ki, yenə diasporo olaraq inqilab müəllim işlərimiz çoxdur. İşlərimiz çoxdur. Əlbəttə ki, Dövlətimizdən apardığı siyasətə dəstək olaraq biz yenə də öz e, fəaliyyətimizi daha da artırmalıyıq. Daha da e, tədbirlərə, yeni ideyalarla çıxışlar eləməyə. Dünya ölkələrində biz hər birimiz çalışmalıyıq ki, harada yaşamağımızdan asılı olmayaraq o dövlətin, yaşadığımız dövlətin idarələrinə girə bilək. Onların o kabinetlərinə girə bilək, onlarla söhbətlər eləyək, onları Azərbaycan millətinin humanist bir xalq olduğunu göstərək, türk millətinin humanist bir millət olduğunu göstərək. Bundan sonra gördürəcəyimiz işlər çoxdur, əlbəttə şey bunu davam ettirəcək. biz qaydaçıyıq gələcək üçün nəzərdə tutulan addımlara. Mən istəyirəm Qurban müəllim sizlə davam eləyək. Fərqli ölkələrdə yaşayan, fərqli düşüncüyə sahib olan, hətta fərqli siyasi baxışlara malik olan insanları bir araya gətirmək əslində asan proses deyil, olduqca çətin prosesdir. Və necə düşünürsünüz? Biz xarici də yaşayan soydaşlarımızın daha mütəşəkkil şəkildə təşkilatlanması üçün başqa hansı addımlar atmalıyıq? Təşəkkür edirəm İnqilab müəllim. Bütün dünya azərbaycanlılarında bir vətəni var, o da müstəqil Azərbaycandır, Azərbaycan dövlətidir. Və Azərbaycan dövləti də ə, o istiqamətdə diasporanın yaranması istiqamətində ə, mərhum ulu öndərimiz Heydər Əliyevin səlahiyyətlərinə diaspor komitəsi yaradıldı, dövlət komitəsi və o komitə də, yəni bu gündə fəaliyyət göstərir və dünya azərbaycanlıların bir mərkəzdə birləşməsi üçün də müəyyən bir tədbirlər də həyata keçirir. Təbii ki, bu məsələdə indi biz həmkarım doğru olaraq qeyd elədik ki, yəni ermənilər bu istiqamətdə yüz illərdir çalışırlar və müəyyən uğurlar da qazanıblar. Onların öz təbrincə desək İndi biz 30 ildir də məsələn bizim diaspora təşkilatlarımızla bağlı məsələlər gündəlikdədir. Məsələlər deyək ki, öz həllini tapma istiqamətində yöndə gedir. İlk növbədə mən deyərdim ki, biz beynəlxalq təcrübəni öyrənməliyik. Beynəlxalq təcrübədə məsəl üçün bizim qardaş Türkiyənin çoxsaylı diaspor təşkilatları var Avropada, Amerika və sair ölkələrdə. Mənim xoşuma nə gəldi oldu Türk diasporaları diasporanın fəaliyyətində. Onlar çox mütəşəkkil olaraq ə, həm dini istiqamətdə, həm siyasi istiqamətdə birləşə biliblər. Məsələn, Türkiyənin, məsələn, mən Fransa da şahid oldum ki, onların dəyanət işləri vakfları var ki, Fransa da çox gözəld, məsələn, ə, orada yaşayan türklərin milli kimliyinin itirilməməsi üçün fəaliyyət göstərir. Məsələn, onların camiləri var. Məsələn, 5-ci günlər ə, həmin o camilərdə mən hardasa bir 6-7 camini şəxsən özüm tanıyırdım. Oraya gəlirdilər. Ə, təbii ki, Türklər çox saylı təşkil edirdilər. Bizim Azərbaycanlılar da gəlirdilər camiyə. Və mən onlara baxırdım və təbii ki, o məndə bir qürur hissi verirdi ki, yəni bizim o Türklə qardaşlarımız gör necə bu məsələləri yaxşı təşkil ediblər. Ə, Başqa bir bir yaxşı bir hadisə şahidi oldum. Yaşadı o Lyon şəhərində böyük bir Sultan Səlim camisi var idi. Onun da müdürü İsmail Hoca idi. Onunla da bir-bəz söhbət elədim. O onların qurduğu işlər mənim marağıma səbəb oldu ki, dedim öyrənməsəm görüm bu işlər necə qurulur, necə edə bilərlər ki, məsələn biz də onlar kimi o nailiyyətləri əldə edəyək. Çox xoşuma gəldi ki, həmin camidə, Sultan Səlim camisində təsəvvür edin inqilab müəllim. Siniflər açıblar. İbtidai sinif uşaqları üçün siniflər açıblar. İndi qarışıq ailələr də var, uzun müddət orada yaşayanlar da var, dilini unudanlar da var. Bu həmin o şəxslərin, həmin o Türkiyədə milliyyətcə türk olan vətəndaşlarının uşaqları üçün gözəl siniflər açıblar. Orda Türkçə öyrənirlər, orada Qurani Kərim öyrənirlər, Türkiyənin istiqlal maşını öyrənirlər, Türkiyənin tarixi öyrənirlər. İnandırım sizi, çox gözəl təhsiliflər də gəzdim. O məktəbin müdirliyi ilə otaqları da baxdıq. Bax bu yaxşı bir təcrübədir. Məsələn bizim ə, diaspor qomitələrimiz, yəni diaspor təşkilatlarımız, yəni türklərlə türkəli qardaşlar qardaşlarımızla məsələn əlaqəli olub onların təcrübələrindən istifadə etmədilər. Hətta mən çox istəyərdim ki, onlar birgə də fəaliyyət göstərsinlər. Xatırlıyıqsa, sonuncu qurultayda prezidentimiz tövsiyə etdi ki, ə, Türk, yəni diaspor təşkilatları ilə əlaqəli işləməyiniz daha məqsədə uyğun olardı. Gözəl vurğuladınız ki, Türkiyə diasporasının təcrübəsi var. Təcrübəsi var, əlbəttə ki, ə, hələ daha da genişlənəcək, amma dediyiniz məktəblərlə bağlı bizim də elə Fuad müəllimin təşkilatçılığı ilə, rəhbərliyi ilə Almaniyada və Avropa ölkələrində bu sahəyə diqqət ayırıblar. Orda məktəblər yaradılır artıq. Azərbaycan dilinin tədrisi orada yaşayan azərbaycanlılar üçün yaşır və əlbəttə ki, bizim e, nəzər salsaq e, qeydləriz bəlkə də e, onu siz şahid oldunuz, hamı şahid olduq ki, müharibə ərəfəsində Türkiyə dövləti ilə Azərbaycan dövlətinin diaspor təşkilatları birgə çalışırdılar. Mətbuatda da və hərəkətlərində də e, yan-yana Türkiyə bayrağı ilə Azərbaycan bayrağı birdalanırdı gözəl bir iş idi. Bəli, bəli, bütün vericidir. Bütün hallarda, bəli, cənab prezidentin də qeyd etdiniz tövsiyələrindən biri ondan ibarət olub ki, biz e, dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən türk diaspor təşkilatları ilə Azərbaycan diaspor təşkilatlarının koordinasiyalı şəkildə Ələr fəaliyyətini bəli. təmin etməliyik və bu bizim elə informasiya savaşında qazanacağımız əsas üstünlüklərdən də biri olacaqdı. Çünki bu bəli, əlbəttə ki, çox doğru doğru buyurursunuz. Bizin e, Dünya dəyişir. Dünya siyasəti dəyişir. Dünyada da qlobalaşma deyək, bir belə bir proseslər gedir. Biz başqa yolumuz yoxdur. Bizim hər tərəfimizə baxanda biz qardaş dövlətik, bir millət, iki dövlətik. Amma Şuşada bəyanat imzaladı. O Şuşa bəyanatı, müttəfiqlik müttəfiqlik bəyanaməsi bə. özü dünyaya bir mesajdır. Dünyaya bir mesajdır ki, bizə zor dilində danışmaq olmaz biz türk millətiylə türk millətinə qarşı başqa dildə danışmaq olmaz. Bizlə gəlin sülhlə, əməkdaşlıqla danuşaq. Və ona görə də gedən proseslər ə, türk dilli dövlətlərin birliyinin yaradılması çox böyük təqdirə layiq bir haldır. Biz sevinirik. Tarixi hadisədir. Bəli. Çox bəli, doğru bir söz. Tarixi bir hadisədir və hələ bundan sonra da bu daha da gəliş inkişaf edəcək. Bizim qonşularımız da buna ə, buna yönəlik siyasət aparırlar. İndi biz e, nəzər salsaq görərik ki, bizim e, cənub qonşumuz olan İran dövləti, şimal qonşumuz olan Rusiya dövləti Qarabağ hadisələri zamanı və ondan sonrakı dövrdə apardıqları siyasətlər biz onlara nəzər yetirdik. Bunlar yenə də öz məkrli planlarından, məkrli niyyətlərindən əl çəkibiblər. Biz bunu hiss elirik. Sonuncu İranın e, Aras çayı üzərində oralarda keçirdiyi təlimlərə nəzər salaq biz buna qarşı yönəlməliyik. Bulların qarşısında Türk dövlətinin, Azərbaycan dövlətinin qüdrətini göstərməliyik. Biz əlbəttə ki, bir millət, iki dövlətik, amma bir siyasət aparırıq. Biz güclü bir siyasət aparırıq. Ona görə də hər şeyə diqqət yetirilir. Bizim cənaq prezidentimizin özü dediyi kimi nəyi, nə zaman etməyi daha gözəl bilir. Əlbəttə ki, arxa planlarda, arxa siyasətdə xalqımızın bizim bilmədiyimiz çox şeylər var. Onu əlbəttə ki, dövlət başçıları bilir, elirlər və biz arxayni xalq olaraq, arxayni ki, gələcəyimiz xoşbaxt olacaqdır. Gələcəyimiz daha da gözəl olacaq. Saitəm, həm də ə, Türk dövlətləri təşkilatının yaradılması düşünürəm ki, həm də ən böyük siyasi diaspor təşkilatıdır və bu gün biz ə, o təşkilatda birləşən ölkələrin də dünyanın müxtəlif nöqtələrində olan təşkilatlarının da yenə birliyini təşkil edə bilərik. Məs o təşkilatlarla birgə fəaliyyət nəticəsində e, bu regionun, Azərbaycanın milli maraqlarının, ümumilikdə Azərbaycana və türk dünyasına yönəlik olan nə qədər ki o psixoloji baskılar var, nə qədər ki o çirkin informasiya kampaniyaları var, onu zərərsizləşdirmək üçün hesab edirəm ki, ən mühüm addımlardan biri bu olacaqdı. Amma mənim üçün bir maraqlı məqam da var. Qarabağlı Almaniyada yaşayır. Uzun illər torpaq həsrətindən yaşayır, amma günlərin birində uzun illər Almaniyada yaşamış, torpaq həsrəti çəkmiş bir insan qələbə xəbərini eşidir. İqbal müəllim, bu sual çox dəyərli bir sualdır ki, əlbəttə ki, bu ətrafında saatlarla, günlərlə danışmaq olar, amma əlbəttə ki, vaxtımız nə qədər imkan verir on nəzərə almalıyıq. Uzun illər yaşamışam Almaniyada. Əlbəttə işğaldan sonra Azərbaycan da yaşamışam. Bizim didərgin qohumlarımız millətimiz oldu. Onun əzablarını, əziyyətlərini mən özüm canlı yaşamışam. Qohumlarımızda da şəhid olanlar var. Fərqi yoxdur. Bütün millətimizin o şəhid olanlar hər birimizin əzizidir. Allah onlara rəhmətləsin. Amma ki bu qələbədən sonra bizim mənim keçirdiyim hisslər onu demək belə çətindir. Əlbəttə onu mən yaşadım. Almaniyada bütün 44 günün saniyələrini, dəqiqələrini izləyirdim, günlərini izləyirdim. Prezidentimizin çıxışlarını izləyirdim. Ordumuzun o qələbə qaldığı günləri izləyirdim. Bununla yanaşı şəhidlərimizə acıyırdım, ağlıyırdım, ah çəkirdik. İlk azad olunan rayon bizim rayon oldu. Cəbrayıl rayonu oktyobrün 4-də. Ya. Qudbət də. Gürbətdə, e, çox, bəli, çox təsirli gündü, təsirli anlardı ki, mən onu yaşadım. Qürur duyuram xalqımdan, millətimdən, dövlətimdən, prezidentimdən. Bəli. Zəhid müəllimin timsalında dünyanın müxtəlif nöqtəsində yaşayan azərbaycanlılar məs o qürur hislərindən Necə deyirlər, o qanundan ə, irəli gələn bir coşğunluq var, onu yaşadılar və bu gün də dünyanın harasında olmasından asu olmayaraq hər bir kəs çox ə, necə deyirlər, qürurla da vurğulayır ki, bəli mən azərbaycanlıyam, mən Azərbaycan türküyəm, mən özünə qayıtmağı bacaran, özünün milli kimliyinə sahib çıxmağı bacaran bir xalqın təmsilçisiyəm. Bu həm də haqqın ədalətin zəfər çalması idi. Bu həm də ilahi ədalət idi. Çünki uzun illər bizim torpaqlarımız düşmənin mənfur ayaqlarının altında oldu. Bizim döyüşçülərimiz, bizim şəhidlərimiz, bizim qazilərimiz məhz həmin o mənfurları o torpaqlardan qovdular, o torpaqlardan çıxardılar və bizə Azərbaycan xalqına, ümumiyyətlə bütün dünya azərbaycanlılarına o tarixi günü bəxş elədilər. Qurban müəllim. Diaspor təşkilatlarının formalaşması üçün diaspor təşkilatlarının daha effektiv fəaliyyət üçün gənclərin də təşkilatlanması vacibdir. Çünki müəyyən bir nəsil var. O gedir, digər nəsil onu əvəz etməlidir və gənclərimizin lazım olan informasiyalarını təminat məsələsi, Azərbaycan həqiqətləri ilə bağlı informasiyaları gənclərimizə çatdırmaq, eyni zamanda bizim xaricdə yaşayan gənclərimizi təşkilatlandırmaq mütləqdir. Çünki mənfur qonşularımız zaman-zaman nəyin ki öz millətinin təmsilçilərini, hətta başqa millətdən olanlar da ətraflarına yığmağı bacarıblar. Eyni zamanda yaşadıkları ölkənin qərar qəbul edənlərinə təsir imkanına malik olan insanları da öz ətraflarına çəkiblər və mən proqramın əvvəlində də qeyd elədim, o yalanlarını həqiqət kimi dünyaya səriyiblər və bu gün də o mənfur addımlarını davam etdirirlər. Bəs bizim gənclərimizin fəallığının artırılması, eyni zamanda xarici yaşayışan gənclərin təşkilatlanması üçün hansı işləri görməliyik? deməli qəlbə alın. Bundan əvvəl qeyd etdim, yəni beynəlxalq təcrübəni də öyrənmək lazımdır. Bu istiqamətdə nailiyyət əldə etmiş diaspor təşkilatlarının da belə deyək, fəaliyyəti də izl izlənilsə, öyrənilsə daha məqsədə uyğun olar. Bundan əvvəl deməyi unutdum. Yəni bu da çox yaxşı bir xəbər idi ki, mən 2 gün bundan əvvəl mətbuatda oxudum. Moskvada Azərbaycan diasporası ilə Yəhudili diasporası arasında görüş keçirildi. Orada sənədlər imzalandı. Əsasən də Yəhudi diasporasının da aparıcı qüvvəsi bizim ə, dağ Yəhudi qardaşlarımız oldu. Yəni onlar təbii ki ə, Azərbaycan, hətta orada ifadə etdilər ki, biz Azərbaycanı sevirik, biz Azərbaycanın vurğunu, Azərbaycanda böyümüşük. Azərbaycan bizim vətənimizdir və xidmət edəcəyik. Ölkəçlə məsələsinə çox doğru buyurdunuz İnqilab müəllim. Təbii ki, bundan əvvəl də yenə qeyd elədim. Məsələn, insanlarımız yaşayırlar xarici ölkələrdə diaspora üzvləridir. Onların içində qarışıq ailələr də var, onların içində belə deyək, sırf Azərbaycanlı olan ailələr də var. Amma uşaqları həmin ölkənin dilində təhsil alırlar. Və təbii ki, həmin uşaqlar üçün öz milli mədəniyyətindən, öz milliliyindən, öz milli tarixindən uzaq düşsə, təbii ki, onlar zaman gələcək yadlaşacaqlar və həmin ölkənin də ə, vətəndaşı olaraq ə, öz tarixi vətənlərini unudacaqlar. Ə, bu istiqamətdə məsəl üçün mən bir az araşdırdım məsələni. Bir sıra bir təşkilatlar var ki, elə lap dediyiniz o qonşu düşmən ölkənin də o istiqamətdə çox böyük fəaliyyəti var. Gəncləri, gəncləri, oğlanları öz tarixi vətənlərinə gətirilməsi, burada düşərgələrin təşkil olunması, öz tarixi vətənlərinə, yəni Azərbaycanda onların muzeylərə, ondan sonra incisarət xadimləri ilə görüşlərə, tarixi yerlərə, məsəl tarixi yerlərimiz bu gün Azərbaycan müqəddəs olan, elə bizim Qarabağ torpağımızdır. Onların Şuşaya aparılması ilə Cəbrayıla aparılması füzuliyə qoyuz gözləyiciləri də görsünlər ki, ermənilər o vəhişi var varlar. Ə, bizim torpaqlarımızda nələr ediblər? Viran qoyublar torpaqlarımızı, evlərimizi. Bax, bu istiqamətdə mənə gəlir ki, yəqin ki, bizim diasporamızın da planında var. Yəqin diasporamızda bu istiqamətdə mənişlər görəllər. Gənclərimizin milli kimlikdən ə yad düşməməsi üçün hesab edirəm ki, onların vətənə bağlamaq üçün öz tarixlərini, yəni tarixi vətənlərin unutmaması üçün onlar təşkilatlanmış formada yay tətillərində, təbii ki, indi yay tətiləri o xarici ölkələrdə də olur bizdə olan kimi, həmin tətil günlərində onların Azərbaycana gətirilməsi, düşərgələrin təşkil olunması və birincisi onlar müxtəlif ölkələrdə yaşayan bizim millətimizin balaları bir-birindən tanış olacaqlar, bir-birindən öyrənəcəklər, bir-birin telefonlarını götürəcəklər, əlaqə saxlayacaqlar. Yəni bu özü də bu istiqamətdə mənim hesab edirəm ki, böyük rol oynaya bilər. Qurban müəllim, sözünüzün güvəti, əgər icazə versə müdaxilə edim. Buyurun, buyurun, buyurun. Bu dediyiniz o fikirlər hamısı həyata keçirildi. Bax o yeni yetmələrin, gənclərin xarici ölkələrdə yaşayan e, burada düşərgələr e, təşkil olunur. Bir neçə e, illərdir ki bu davam elir. Artıq xaricdə yaşayan Azərbaycan gəncləri ordudadır. Burada e. Şuşada uruqlar e, onları ətraf rayonlarda gəzə e, gəzirlər, baxırlar. Bir də e, İngilab müəllim o gənclərin e, milli ruhda böyüməsi üçün daha nələr etmək lazımdır? Biz nəzər salsaq elə 44 günlük müharibə ərəfəsində bizim gənclərimiz hansı ruhda fəaliyyət göstərdilər? Bu bizim elə e, dövlətimizin, xalqımızın, prezidentimizin apardığı siyasətin nəticəsidir ki, orada şəhid olanların e, 99% gənc idi. Bu nə ilə bağlı idi? Bu əlbəttə ki, e, aparılan siyasətin doğru yolda olması ilə bağlı idi, həm də E, millətimizin, xalqımızın, valideynlərimizin övladlarının vətənpərvərlik ruhunda e, yetişdirməsi, yetişmə gö göstərdiyi fəaliyyətlər. Bəs onların müstəqillik dövründə doğulması və böyüməsi. Tamamilə doğrudur. Mən e, deyərdim ki, məsəl üçün əlavə olaraq biz nəzər yetirməliyik e, gənclərimizin tədris e, hiss, e, tədris məktəblərinə onların orada e, dərs vəsaitlərinin e, nazar yetirmək lazımdır. Mən e, təsir e, nazirliyinə müraciət e, yox belə arzum odur ki, yenidən baxsın dərfəsəhətlərinə. Orada yazılan tarixlərə yenidən baxılsın. Və gənclərimiz indi müstəqil dövlətin gəncləri e, əlbəttə ki, tariximizi doğru bilmədilər. Sovet dövründən qalan bəzi tarixlər Hələ indi də bizim Azərbaycan tarix kitablarında orada tədris olunur. Biz buna bunu yığışdırmalıyıq inşallah. Mən hesab edirəm bu bu yöndə davam edəcək və mən əminəm ki bizim xalqımız yenə də gənclərimiz vətən pərvər ruhda böyüyürlər və heç bir xalq, heç bir düşmən bir də cəh dediyi bizə qarşı belə təcavüz hər axdən həyata keçirilə bilməz. Biz buna əminik. Zayt müəllim, e, mədəniyyətin dil oğmur və mədəniyyət ən gözəl təbliğat vasitələrindən biridir. Bir xalqu dünya çapında tanıtmək istəyirsinizsə, elə birinci növbədə onun mədəniyyət nümunələrini çıxarmalıyıq dünya çapına və siz də uzun illər Avropanın mərkəzində, Almaniyada Azərbaycan mədəniyyətinin təbliqi ilə məşğul olmuşsunuz və təkcə Avropanın ölkələrində yox, dünyanın bir çox ölkələrində Azərbaycan musiqisini təbliğ eləmisiniz. Və Avropada olan, Avropada yaşayan bir ustad xanəndə kimi hər zaman xaricilərin olduğu məclislərdə, müxtəlif yerlərdə Zahid Quliyev hansı musiqini daha çox sümzüm eliyibdi? İnqilab bəy, mən 80-ci illərin ortalarına xarici ölkələrdə konsertlərdə olmuşam. İlk səfərim İsrail, İsrail olmuşdu və davamlı olaraq bütün ölkələrdə konsertlərim olubdu. Hər zaman, eee, istər işğal dövründə də, istər işğaldan qabaq və istər işğaldan sonra da olan tədbirlərdə, konsertlərdə hər zaman mən, eee, vətənimizi nümayiş etdirdim. Vətənimiz haqqında, eee, Qarabağ haqqında öz fikirlərimizi, arzularımızı muğam dilində, musiqi dilində o vətəndaşlara, xarici ölkə vətəndaşlarına çatdırırdıq. Əlbəttə ki, bizim milli musiqimiz muğamlardı, xalq mahnılarıdır. Dünyanın ə, ə, xalqlarının tanınmasında dil, mədəniyyət, musiqi mühüm rol oynayır. Yəni. Mən özümü çox xoşbəxt hiss edirəm ki, mədəniyyət üzərindən, milli musiqimiz üzərində təbliğatçı kimi məndə bu üzərimə bir vəzifə düşübdü. Və qürurlyyam ki, mən bunu şərəflə, ləyaqətlə həyatə keçirmişəm və bundan sonra da keçirəcəm. Əlbəttə dünya konsess salonlarında, Amerikadan, Avropadan, digər ölkələrdə olduğum salonlarda hər zaman oxuduqlarımın içində vətənpərvərlik mövzuları var idi. Vətənpərvərlik mövzuları vardı. E, dahi Füzulunun "Pəmbeyi dağı, cinuğun içrəni handır bədənim, diri olduqca libasım, budur ölsəm kəfənim" demən tərkib füzuli səri kuyun yarın vətənimdir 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 vətənim bu kimi qəzəllər və Qarabaş kəstəsi Şuşanın dağları buna bənzər müxtəlif və çoxlu sayda olan musiqiləri ifa elirdim və məsələn son zamanlar əlimə qərbi azərbaycandan mənə hədiyyə olunan bir kitab var idi Əqvidər adında bir qocaman şair və aşıq olubdu. Onun bir kitabı var. Orda çox vətənimizlə bağlı, Qarabağla bağlı çox böyük şeirlər vardı. Ordalardan birini hər zaman mən e, ifa eləyirdim ki İncənin incisi, goy küssün ki sən. Ürək sözlərimi bir az sərt desəm, ruhum çox şad olan var. Yolunda ölsəm parçalanmaz bədənim sən Qarabağ yağı mən səninəm sən mənimsən Qarabağ Qarayın bax Ədvidarlı pərvanedir başın can qurbandı torpağına daşına yaman gündəy Yağı çıxsa qarşına sən yan çoroğlu həmləsi sən Qara Bağ mən səninəm sən mənim sən Qara Bağ Qarağapaq Bu Qara Bağ sözünü səhnələrdə tez-tez səsləndirirdim ki bu bilsinlər orada bizim əlbəttə düşmən olan millətlərimiz də vardı qeyri millətlər də vardı amma e, inqilab müəllim bizim gələcəkdə e, dediyimiz kimi biz bu qonşularla yaşamaq məcburiyyətindəyik. Birbaşa düşmənin özünə anlatmaq lazımdır ki, onlar Bəli. bizim həqiqətlərimizlə barışsınlar. Bəli. Onlar bu reallığı qəbul etəsinlər. Onlar anlamalıdılar ki, həqiqətən də onlar bu torpaqlara gəlmədlər. Onlar bu torpaqlara gəlib, amma biz onlara həqiqi mənada digər e, xalqlara necə ki, xoş münasibət sərgiləmişik, bunlara deyim münasibət sərgilənib. Sadəcə olaraq, bunun digər etniklərdən fərq onundan ibarət ki, bunlar nançi ordular, bunlar namərdlər. Bunlar edilən yaxşı çılıqları anlamırlar. Amma bütün hallarda sizin də vurğuladığınız kimi bizim də hər zaman e, bir missiyamız olubdu. Sülh missiyası. Sakitlik olsun, əmnəmanlıq olsun Bə və biz bunu da təbliğ eləməliyik və dövlətimizin də zaman-zaman e, uzun illər bu məsələdə ortaya qoyduğu mövqe bundan ibarət olubdu. Amma başa düşməyəndə təbii ki biz onları yenidən necə deyənlər o öz dillərində başa salmışlar. İnşallah. Çox doğru burursunuz. Ancaq onlar bir maşa olaraq o peçdə qurdalırlar. Elə bir alətdirlər ki, üzərində bizə qarşı istifadə eləyirlər. Amma onlar indi başa düşürlər. Görürsüz, indi siyasət tam başqa yöndə inkişaf eləyir və biz buna nail olacağıq ki, o millət artıq bizən e, sülh şəraitində yaşayacaqlar. Quba mənim proqramımız sona yaxınlaşır. Mən istəyərdim, biz e, informasiya savaşında e, diaspor təşkilatlarının daha aktiv şəkildə e, istiqamətlənməsi üçün bir detallarda xüsusi diqqət yetirək. Bu e, diaspor təşkilatlarının media qurumları ilə olan əlaqəsidir. E, diaspor təşkilatları media qurumları ilə hansı səbəkdə işləməlidir? və Azərbaycan həqiqətlərinin Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında diaspor təşkilatlarının media üzərindən həyata keçirdiyi fəaliyyət bu gün müasir ictimai, siyasi, ideoloji tələblərlə nə dərəcədə üst-üstə düşür? İnqilabans isə bir canlı olaraq bir misal çək ki, yəni mənim baş redaktor olduğum qafqaznews.com saytının bu günləri çox fəal şəkildə əməkdaşlıq edirik. Bağmayraq 74-dən çox yaşı var. Bizim hörmətli professorumuz Moskvada yaşayan Camran Rustemov. Camran Rustemov demək olar ki, ə, hər gündə 3, 4, 5 məqalə yazaraq ermənləri ifşa edici, onları məsələn deyək ki, fəaliyyətini ortaya qoyacaq çox gözəl yazılar yazır və biz də böyük məmnuniyyətlə o Camran Rüstəmovun o məqalələrini dərc edirik. Yəni hesab elirəm ki, İnqilab Məllim ilk növbədə yəni xaricdə yaşayan o bizim soydaşlarımızdan da indi ola bilər məsəl kimsə ki, indi bir yazı yaza bilmir, ondan sonra elə bir təsir yütübulları başa düşürük. Ancaq ə, bir yazı yazmaq, bir məqalə yazmaq qabiliyyətli olan insanlarımız, soydaşlarımız qardaşlarımız yaxşı olar ki bu mətbuatla dostluq etsinlər, mətbuatla əlaqə yaratsınlar. Yəni bizim o saytımız da hər bir ciyasparı üzünə açıqdır. Yəni göndərə bilərlər, biz onları çap eləyə bilərik. Olsun ki, Azərbaycan həqiqətlərini biz dünyaya çatdıra bilək. Son olaraq İnqilab müəllim burada bizim Qardaş Türkiyəmizin milli müdafiə naziri Akar'ın bir sözüylə tamamlanmaq istəyirəm. Çıxışlarının birində çox gözəl vurğuladı ki, bizim Azərbaycan Türk qardaşlarımız dünyaya türkün gücünü göstərdilər. Mən onu çox yerlərdə qeyd eləyirəm. Deyirəm ki, biz tək Ermənniyə qalib gəlmədik. Biz dünya ermənilərinə qalib gəldik. Onların o güclü diaspor təşkilatlarına qalib gəldik. Biz İran'a qalib gəldik. Biz Fransaya qalib gəldik. Biz Avropada olan erməni dost ölkələrdən qalib gəldik. Bu çox böyük uğurdur millətimiz üçün. Bir dənə tək Azərbaycan xalqı, ordusu, onun baş komandanı ilə bərabər biz görək kimlərə qalib gəldik. Təsəvvür edin ki, həmkarım Ya yaxşı çox doğru qeyd etdi. O türk dövlətləri birləşərsə, ordu yaradarsa, bunların qabağında heç bir qüvvə də yana bilməz. Mən hesab elirəm ki, həmin o türk dünyası, Turan ordusu yarandıqdan sonra dünyaya əmin-amanlıq, huzur, millətlərin rahat yaşanması o halda mümkün olacaq ki, həmin o Turan ordusu, türk birliyi, türklər dinidə məsəl dünyaya hakim olacaqlar. O zaman türk xalqları heç bir zaman getdikləri ölkədə o xalqların dilinə dəyməyiblər, mədəniyyətinə dəyməyiblər, dillərini əllərindən almayıblar. Əksinə başqa millətlər hər zaman türklərin içində huzur içində yaşayıblar. Və zətnəm istərdim sonda sizin ə dünyada yaşayan azərbaycanlılara, xüsusən Avropada olan azərbaycanlılara burdan bir çağırlışınızı eşidək. Çünki bizim e, baxmayaraq ki, bütün istiqamətlərdə istər diaspora Şüdrə Dövlət Komitəsi olsun, istər digər xarici olan diaspor təşkilatları olsun, hərə özünün bacardığı qədər Azərbaycanın milli maraqlarının qorunması üçün fəaliyyətlər göstərir. Amma bir də Almaniyadan Azərbaycana gəlib Azərbaycandan Almaniyaya və dünyaya bir səslənişin olması çox yaxşı olardı. Burdan dünya azərbaycanlılarına, xüsusən Avropada olan soydaşlarımıza Azərbaycanın milli maraqlarının qorunması naminə, Azərbaycan həqiqətlərinin dünyaya çıxdırılması naminə nələr deyərdiz? Buyurun. Əlbəttə ilk öncə salamımı yetirirəm dünya ölkələrində yaşayan soydaşlarımıza. Onu demək istəyirəm ki, diaspora olaraq hər birimiz vətənimizi sevməliyik. Çünki bizim son yerimiz, son gömlən torpağımız, e, gələcəyimiz yervətəndir. O vətəni gözbəbəyi kimi qorumalıyıq və vətənin gələcəyi üçün hər birimiz kimliyimizdən asılı olmayaraq alimimiz, təbibimiz, müəllimimiz, fəhləmiz hamımız e, bir e, nöqtəyə vurmalıyıq. Abbas deyər bu sözləri sərindən, arxı vurun suyu gəlsin dərindən. Elbir olsa dağ oynadar yerindən güçlü olsa zərbi kəran sındırar. Biz birlik nümayiş etdirməliyik. Ettdirdik də. Zaten çox sağ olun Qurban Məhəmməd, çox sağ olun. Təşək Vaxt veriyorum. ayırdınız, gəldiniz və düşünürəm ki, hazırkı ictimai-siyasi proseslər fonunda çox önəmli bir məsələni müzakirə elədik. Həqiqətən də bu gün Azərbaycanlıların dünyanın müxtəlif ölkələrində təşkilatlanması olduqca vacibdir. Bu gün apardığımız müzakirədən gəlindən qənayət ondandır ibarətdir ki, dünyanın hansı nöqtəsində yaşamasından asılı olmayaraq, hər bir azərbaycanlı Azərbaycan dövlətinin, Azərbaycan xalqının milli maraqları naminə bir olmalıdırlar, həmrəy olmalıdırlar. Siyasi mənsubiyyətindən, siyasi baxışından, eyni zamanda cəmiyyətdəki mövqeyindən asılı olmayaraq, hamımızı bir dəyər birləşdirməli bu azərbaycançılıq məfkürəsi ətrafında Azərbaycan xalqının Azərbaycan dövlətinin mövcudluğu, onun həqiqətlərinin dünyaya çatdırılması naminə birliyimiz, həmrəyliyimiz. Bəli, bu istiqamətdə atılan addımları ümumiləşdirsək və ümumi bir konseptual fikir formalaşdıra bilsək belə bir e, konkret nəticə ortaya qoya bilərik. Bu gün xarici də yaşayan gənclərimiz təşkilatlanmalıdır. Bu gün xarici də yaşayan soydaşlarımızın arasında əlaqələr olduqca sıx şəkildə qurulmalıdır. Eyni zamanda Azərbaycanın diaspor təşkilatları ilə türk dilli dövlətlərin türk soyulu haqqlarının nümayəndələrinin təmsil olunduğu diaspor təşkilatları arasında da əlaqələr yaradılmalıdır. Tarixi həqiqətlərimizi də elə məsəl mədəni dəyərlərimizin üzərindən çatdırma imkanına sahib olmalıyıq. Digər bir tərəfdən mediaya münasibət, media ilə olan əlaqələr çox mühüm şəkildə, çox effektiv şəkildə qurulmalıdır. Bizim bu gün xarici də yaşayan soydaşlarımız bir çox sahələrə müəyyən bir yatırımlarla gəlirlər, xüsusən də iş adamlarımız. Düşünürəm ki, bu yatırımlardan biri də media strukturlarının olmalıdır. Biz mediada Azərbaycanlıların sayını artırmalıyıq. Necə ki mənfur qonşularımız bu gün Rusiya mətbuatının demək olar ki içərisini tam şəkildə işğal eliyiblər və yalanlarını məsə Rusiya mətbuatının üzərindən, nəhayət ki Rusiya cəmiyyətinə, bütün dünyaya ötürürlər. Yetər ki biz müəyyən umuqçuları, müəyyən xırda məsələləri kənara ataq və Azərbaycanın milli maraqları ətrafında birləşək. Eyni zamanda biz mütləq diaspor fəaliyyətimizi həmdə o həddə çatdırmalıyıq ki yaşadığımız ölkədə qərar qəbul edənlərə təsir imkanına malik olaq. İntellektual potensial yüksək olan gənclərimizi önə çəkək. Eyni zamanda bizim zialı insanlarımıza, xüsusən də elm adamlarımızın təşkilatlanmasına dəstək göstərək. Belə olan halda düşünürəm ki, biz Azərbaycanın milli maraqlarını dünya səviyyəsində tam şəkildə təmin edə biləcək, eyni zamanda Erməni yalanlarına qarşı ən böyük Necə deyirlər, müdafiə mexanizmini məs diaspora təşkilatlarının üzərindən formalaşdıra biləcək. Dəyərli izləyicilər, artıq bizə ayrılan vaxt sona çatdı. Növbəti proqramlarda görüşmək ümidi ilə sağlıqla qalın. MÜZİK